Bismillahirrahmanirrahim. Salam əziz dostlar. İslamın ən böyük bayramlarından olan müqəddəs Qurban Bayramı münasibəti ilə hamınızı təbrik edirəm. Allah bu bayramı bütün İslam aləminə, xüsusən Azərbaycanımıza xeyirli, bərəkətli qərar versin. Allah bütün kəsilən qurbanları ən ali dərəcədə qəbulləsin. Əziz dostlar, Qurban Bayramı günü bayram namazı qılmaq, qohumları axtarmaq, kasıblara, fəqirlərə əl tutmaq, onlara qurban ətindən paylamaq və dünyadan gedənlərimizin qəbrini ziyarət etmək, boynumuzda haqqı olan insanlarla, küsülü olduğumuz insanlarla halallaşmaq, barışmaq və günahlarımızın bağışlanmasını istəmək bu günün ən fəzilətli əməllərindəndir. Qurban kəsmək yalnız həcc ziyarətində olan hacılara vacibdir. Həcdə olmayanlara isə müstəhəb və bəyənilən əməldir. Əgər bir insanın imkanı varsa, özü tək bir qurban kəsə bilər. Amma bir insanın tək qurban kəsməyə imkanı yoxdursa, birləşib şərikli halda qurban kəsə bilərlər. Qurban ətini isə insan üç hissəyə bölməlidir. Bir hissəsini özü və ailəsi üçün götürə bilər, bir hissəsini qonşularına, bir hissəsini də ehtiyaclı fəqirlərə verməlidir. Eləyə bilər ki, özü üçün götürməsin, elə hamısını ehtiyaclılara paylasın. Amma bu bayramın məqsədi və məramı təkcə Allah yolunda heyvan kəsməkdən ibarət deyil. İbrahim Peyğəmbər bütün ardıcıllarına, bütün sevənlərinə bu dərsi verir ki, Allahın əmri olan yerdə, dünya və ona bağlı olan hər bir şeydən, ən çox sevdiyin şeydən belə keçməyi bacarmalısan. Əgər biz bunu bacarırıqsa, onda bizim imanımız kamildir. Allah bir daha bu bayramı sizlərə mübarək eləsin və İmam Zaman ağa ilə birlikdə bu bayramı qeyd eləməyi bizlərə nəsib eləsin.